Bu dərsdə mən analog transmissiya və analog siqnal barəsində sizə məlumat vermək istəyirəm. Yəni, bizim həyatımızda hər bir səs, səsdən danışırıq, bizi indi səs maraqlandırır da, hər bir səs analog şəkildə ötürülür. Yəni, mən indi danışıramsa, mən kiminsə yanında durub danışıramsa, söhbət edəyəmsə, iki nəfər durub bir-birinə söhbət edirsə, onların səsləri analog səslərdir, düzdür, hava vasitəsilə ötürülür dalğalar, yəni mən danışıram, hava dalğaları vasitəsilə səs ötürülür bir nəfərdən başqa adama, düzdür? Məsələn, suyun altında səs çıxaranda fikir verirsiniz, orada fərqli, o suyun vasitəsilə səs ötürülür, misal üçün. Yəni, misal üçün, mən nəyisə əl vurum, masaya əl vuranda ondan səs gəlir, yəni də havanla, düzdür? Ya da, misal üçün, bir borunu götürək, qulağımızı yaxınlaşdıraq o boruya, biz eşidə bilərik də, misal üçün, o biri başda kimsə borunun üstündən keçir, ya borunun yanında kimsə durub söhbət edirsə, hətta onun səsini biz eşidə bilərik. Ya bu halda, belə halda biz nə boru ötürür, həmən transmissiya eləyir də, analog bizim səsimizi. Düzdür, səsi, hansısa səsləri bu halda boru ötürür. Boru ötürür, hava ötürür, su ötürür. Misal üçün, bəlkə də sizin yanınızda da vinil, indi biləm də kimin yanındadırsa, əvvəllər vinil, belə plastinkalar var idi, indi ki var, indi artıq bu antik variantdır da, yəni nadir hallarda bahalı bir şeydir. Əvvəllər amma çox idi bunlarda, vinillərdən. Və burada necə idi? Burada belə xırda, buna rusca indi daroşka deyirlərdi, yəni xırda bir yollardı. Xırda yollardı, burada musiqi yazılır bura, fabrikdə, musiqi yazılır. Və siz, belə bir şey var, burada gördüyünüz kimi, belə bir şey. Burada indi player olurdu, əvvəllə köynə playerlar olurdu, bu vinil playerlar. Həmən bu qalıqqanın ucunda belə bir iynəcik var idi, belə iynəcik var. Onu toxundurursuz əmən bu vinilə, plastinkaya, bu vinil də fırlanır. Plastinka fırlanır və siz burada musiqi səsi işitə bilirsiniz. Amma siz, normalda bu necədir? Bu, həmən bu playerda belə bir yekə bir dinamik var da, dinamiklar, bir neçə ədə dinamiklar var. Biz həmən musiqinin səsini bu dinamiklərdən işidirik. Dinamikləri qoşulub həmən bu playera. Amma bu dinamikləri biz söndürsək, qulağımızı yaxınlaşdırsaq əmən bu vinilə, bu fırlanan zaman, biz orada musiqi səsi işitəcəyik. Çox yavaş, çox zəif gələcək səsi, amma biz onu işitəcəyik. Yəni, bu analog səsdir. Bunun üçün dinamik lazım deyil. Heç bir şey lazım deyil. Biz bunu işitəcəyik. Amma buna nə üçün dinamik qoşulur? Gücləndirici nəyə görə qoşulur? Biz onu normal işitə bilək. Normal, güclü səslə işitə bilək. Onun üçün istifadə olunur. Misal üçün, uşaq vaxtı, uşaqlar çox belə bir şeylər hazırlayırlar. Misal üçün, bir plastik stəkan götürsək, iki ədəd plastik stəkan götürək, bu ipdən onları birləşdirək bir-birinə. Düzdür, buradan bir deşik açılır, buradan düyün bağlanır. Buradan deşik, düyün. Bu ipin uzunluğu çox uzun ola bilər də, yəni uzun ip ola bilər. Və misal üçün, bura kimsə danışanda buradan eşidə bilər. Ya da bura kimsə danışanda buradan eşidə bilər. Hətta misal üçün, bu götürün bunu uzun bir məsafəyə, 10 metr, 20 metr, 50 metr məsafəyə uzadın. Misal üçün, adətən qonşu evlərdə uşaqlar edirlər belə bir şey. Biri qonşudurlar, yaşayırlar, düzdür. Belə ki, buradan bir, həmən bu ip kimisə pəncərəsindən, obusun pəncərəsindən kimi yerdən gedir. Düzdür, bir-birlərini belə normalda işitmirlər. Amma bu stəkanlar vasitəsilə bir-birlərini işitmək olur. Burada ötürücü nədir? Transmissiya nə edir? Əlbəttə ki, həmən bu kəndir, yə bu ip edir bunu. Burada vibrasiyalar baş verir və bu ötürür həmən bizim analog siqnalımızı. Və məsafə uzun olduqca, nə qədər məsafə uzundursa, həmən bu deməli, vibrasiyalar getdikcə zəifləyir və nəticədə səs ümumiyyətlə itir, səs gəlib çatmır. Yəni, bizim bu analog səsini ötürmək vasitəsi, səsdən başqa hər bir şey analogdur. Biz nə görürüksə, avtomobil yağımızdan keçirsə, o da analog məlumatdır, biz onu görürük. Yəni, analog eyni, hansısa bir zamanda kəsilməyən bir siqnaldır. Daimi bir siqnaldır, kəsilməyən siqnaldır. İndi biz səsdən danışırıqsa, hər bir görürsə, ötürücülər çoxdur. Yəni, biz hər bir yerdə, hər bir əşya ötürücüdür. Hava da belə ötürücüdür. Yəni, biz bunlar hamısı analogdır. Biz danışırıq, biz eşidirik. Adi şəkildə, analogdır. Amma, baxın, biz indi telefonları götürək. Adi bizim indi köynə analog telefonlarımızı götürək. İndi rəqəmsal telefonlardan danışmıram. Analog telefonlarını götürsək, adi telefon aparatıdır da, düz deyib, bu evdə telefon aparatıdır. Bir nəfər, obusu kiməsə zəng eləyir.
Bu halda bizdə nə istifadə olunub? Bizim telefon nəyə qoşulub? Bir cüt naqillərə qoşulub da, düz deyib. Cüt naqil də gəlir, yəni real ATS-a. Bunu ingiliscə deyirlər CO, bunu yadda saxlayın. Central Office, yəni mərkəzi ofis. İngiliscə də belə gedir. Yəni bizdə ATS-dir. Yəni telefon qovşağı filan ATS. Bir qoşa kabel gəlir də, düz deyib, ATS-a gəlir. Buradan da bu evdən də qoşa kabel gəlir ATS-a filan, nədir bu şəkildə. Və biz birimizə zəng eləyəndə eşidirik. Bu halda ötürücü nədir? Sadəcə naqil deyil də, yəni sadəcə bu naqil ötürücü ola bilməz. Ona görə ki, vibrasiyanın yanı ötürmür, adi vibrasiyanın. Ona görə mən şəhərin bir başında ola bilərəm. Kimə zəng eləyirəm, mən adım şəhərin 11 başında ola bilər. Əlbəttə, adi vibrasiyanın heç düzəlmir. Ona görə bizə elektrik lazımdır. Elektrik. Biz analog siqnalını çeviririk elektrik siqnalına. Yəni, analog siqnalını elektrik vasitəsilə ötürürük. Elektriki sadəcə biz ötürücü kimi istifadə edirik bu halda. Və belə bir görürsünüz, burada şəkildə amplituda, bunu amplituda deyirlər də, yəni siqnal çoxalır, azalır və s. Bunu amplituda deyirlər. Yəni görürsünüz, belə bir sxemdir, burada biz nə görürük? Zamandır, bu tərəfdə zaman, yəni bu tərəfi getdikcə zamandır. Bu tərəfdə də gərginlikdir, voltage, gərginlik. Yəni elektrik gərginliyi burada istifadə olunur da. Biz naqil üzərindən danışanda, misal üçün, biz danışırıqsa, bizim deməli, telefonu biz dəstəyə qaldırıb danışanda, bizim analog səsimiz elektrik səsə çevrilir və bu naqillərlə ötürülür, belə amplituda. Biz möhkəm danışanda, qışqıranda amplituda artır. Çox yavaş danışanda amplituda düşür. Biraz da qışqırdıq, yenə amplituda artdı. Belə yavaş da orta danışırıq, amplituda belədir. Getdikcə, bax, gəlir çatır bura. Burada, misal üçün, gəlir bu telefonu çatır. Yəni, burası zəng çatır, qaldırıq, söhbət edirik. Yəni, ötürülür. Bu siqnal, bizim analog siqnal elektrik vasitəsi ilə ötürülür. Bu da həmən zaman etibarında göstərdi. Yəni, bax, ki, burada görsün, burada belə bir şeydirsə, artımdırsa, deməli, burada çox, daha çox gərginlik burada var. Yəni, daha çox danışanda, möhkəm danışanda daha çox gərginlik istifadə olunur. Daha çox gərginlik istifadə olunur. Və daha çox gərginlik ötürülür o başa, o eşitsin deyə. Ona görə biz fərqi bilirik də, yəni ki, danışanda biz bilirik, kimsə yavaş danışır, yoxsa qışqırır. Yavaş danışanda az gərginlik istifadə olunur. Möhkəm danışanda qışqıranda daha çox gərginlik istifadə olunur burada. Voltaj və s. Yəni, bu bəsit, yəni belə bir, deməli, analog siqnalın elektrik vasitəsi ilə ötürülməsidir. Amma sadəcə ötürülmədən başqa, yəni buna deyilir, yəni analog siqnal buna deyilir. Elektrik vasitəsilə ötürülən bu siqnallar, buna deyilər sadəcə analog siqnal. Amma sadəcə analog, ötürülən analog siqnallan başqa, elektriklə ötürülən analog siqnallan başqa, əlavə siqnal növləri var. Buna deyilər loop, bax burada gedəmişəm, loop start siqnal növü və ground start siqnal növü. Bunlar nə üçündür? Zəng üçündür. Misal üçün, bir nəfər, o bir nəfərə zəng eləyəndə, ona bir telefonda zəng səsi gəlməlidir, düzdür, zəng çalmalıdır telefon. Bax, bu, o da siqnaldır. Zəng gəldi, haha, mən işitdim, zəng gəlir, götürdüm dəstək. Dəstəyə qaldırdım, ya da dəstəyə qoydum, o da siqnaldır. Yəni, bunlar da hamısı siqnal adlanır. Və siz fikir vermişsiniz də, misal üçün, ev telefonlarımızda, bizim inə radio telefonu mən saymıram. Adi telefondursa, radio telefon deyilsə, adi telefondursa, ışıqlar, evdə ışıqlar sönəndə yenə də bu telefon davam edir işləməyə. Nəyə görə? Ona görə ki, ATS tərəfdə, həmən telefon ATS tərəfdən qidalanır. Orada batareya var, batareyalar var, bu telefonu qidalandırır. Həmən o qoşa naqil üzərindən telefonlar qidalanır. Oraya bir balaca gərginlik gedir. Xırda bir gərginlik gedir. O kifayət ki, telefon işləsin, daim işləyə vəziyyətdə qalsın. Və baxın, burada bax, telefon, bu telefonu biz götürsək belə, bilirsiniz də telefon nəyin üstündə qoyulur, belə iki dənə belə bir şey olur plasmasdan, dəstək bunun üstündə olur da. Buna deyilir dip switch. Yəni, bu telefon dəstək qoyulmuş şəkildə, telefon artıq elə bir ki, danışıq burada yoxdur, aydın məsələdir, heç kəs danışmır telefonla, hazır vəziyyətdə gözləyir telefon. Mən bu dəstəyə qaldıran kimi, bu telefonun içində naqillər, bunlar qapanır. Qapanır, ona görə bizə artıq zoomer gəlir. ATS tərəfdən
bunlar qapanan, bu dövr qapanan kimi ATS tərəfindən bizim telefonumuza zümir gəlir, siqnal ötürülür ki, sən dəstəyə qaldırmasan, yəni zəng edə bilərsən ara istəyirsən. Və bunlara deyirlər ring və tip. Həmin bu naqillərə ring adlandırırlar. Bir naqili ring adlandırırlar, o bir naqili tip adlandırırlar. Və mən artıq bunu götürürəmsə, mən kiməsə yığa bilərəm. Və bir şey var da, məsəl üçün bu indi biz F şəraitində adətən bu siqnal növü istifadə olunur. Loop start siqnal növü istifadə olunur. Bunun mənfi cəhəti nədir? Məsəl üçün bəlkə də siz fikir vermisiniz, siz dəstəyə qaldırırsınız. Dəstəyə qaldıran kimi görürsünüz ki, artıq xəttdə kimsə var. O deməkdir ki, siz dəstəyə qaldıran zaman artıq kimsə sizə qırağdan zəng eləyirmiş. Həmin adam sizə zəng eləyən zaman sizin telefonunuza telefon çatdırmadı da, yəni də zəng çalsın. Çatdırmadı. Siz o zaman siz sadəcə dəstəyə götürdünüz ki, kiməsə zəng eləyəsiniz. Siz dəstəyə götürən kimi düşürsünüz xəttdə, söhbət eləyirsiniz. Bu budur bu mənfi cəhəti, bu loop start. Evdə indi yola vermək olur da bunu, nadir alardı belə bir şey. Amma təsəvvür edin ki, sizdə ofisdir, burada mini ATS-dir, mini PBX-dir misal üçün. Çoxlu sayda telefon xəttləri var, düzdür, çoxlu sayda telefon xəttləri var. Daxildə də çoxlu sayda istifadəçilər var, extensionlar filan, daxili nömrələr çoxdur. Siz 9-u yığırsınız ki, düşəsiniz arası. Burada daha ehtimal çoxdur ki, siz 9-u yığanda kimsə o zaman sizə zəng eləsin. Düşəsiz hansı xəttə. Şirkətdə də bu narahatçılıq səbəb olur. Evə zəng edib bilirsən ki, sənə zəng eləyiblər də. Amma şirkətdə bilmirsən axı kimə zəng eləyiblər. Burada N sayda burada istifadəçilər var, departamentlər var və s. Ona görə bu problem yaradır. Ona görə şirkətlərdə loop start siqnal növü yox, ground start siqnal növü istifadə olunur. Ground start siqnal növü biraz fərqlidir. Mən telefonu qaldırıb 9-u yığmamışdan qabaq, yəni 9-u yığıram. Sadəcə hansı bir xəttə çıxmamışdan qabaq mini yəni ATS-in özünə, central ofisə, CEO-ya, ATS-in özünə artıq məndən bir siqnal gəlir ki, qardaş, mən 9-u yığdım, bu xəttlərdən birini istifadə eləyirəm və bu ATS bu xətti bloklayır. Nə mənada bloklayır? İmkan yaratmır, icazə verir ki, sən rahat bu 9-u istifadə edərək bu xəttə çıxış eləyə biləsən və o zaman heç kəs təsadüfən sənə zəng eləməyəcək qırağdan həmən bu xəttə. Heç kəsin xəttinə düşməyəcəksən. Amma blokda olur, yəni bu xəttə zənglər, bu xətt zəngləri o zaman qəbul etmir və imkan yaradır ki, sən 9-u yığıb həmən xətti rahat istifadə edə biləsin. 100% əmin olasan ki, təsadüfən kimsə zənginə, yəni xəttinə düşməyəsən. Yəni rahat 9-u yığdın, ya da hansı bir başqa nömrəni yığdın. Yığdın, çıxdın şəhər nömrəsinə və o şəhər nömrəsini istifadə elədin. Bu mümkün. Onu evlərdə bu istifadə olunur. Adətən loop start siqnal növü, şirkətlərdə ground start siqnal növü istifadə olunur. Tam kursu əldə etmək üçün daxil olsunuz bizim www.itbilik.az web saytımıza. Həmən kursu seçirsiniz. Həmən kursun səhifəsində onun qiyməti, məzmunu və video dərslərin sayı ilə tanış olursunuz və kursu əldə etmək üçün aşağıdakı əlaqə nömrələrlə və ya e-mail ünvanı ilə əlaqə saxlayırsınız. Uğurlar sizə. Videonu bəyənin, paylaşın, kanala abunə olun və zəngin üstünə tıklayın ki, yeni videolar çıxanda sizin xəbəriniz olsun.